Bismillahirrahmanirrahim. Tefsir dersi. Tefsiri rivayet diller. Yani rivayetle tefsir. İmam Ali Aleyhisselam buyurur. Eşittim Allah'ın Resulü'nden sallallahu aleyhi ve sellem ki Allah Teala böyle buyurdu. Allah deyip bana böyle buyurdu. Ya Muhammed, ben sana 7 tane ayet vermişim. Yani Fatiha ve Kur'an-ı Azim'i vermişim. Ve Allah Teala beni məxsus edib Fatiha kitabı. Yani babası dinlerde Fatiha yok imiş. Ve onun Kur'an'la müqabil karar verir. Yani Kur'an ve Fatiha'dır. Ne boyda azametli söyledi ki Kur'an'la müqabil karar verir bunu. Ve deyir Fatiha'nın kitabın Fatiha'sı erşin xezinelerinde en şerefli bir şeydir. Ve Allah tebaraka ve teala Muhammed sallallahu aleyhi ve sellem'i məxsus edib onunla. Yalnız ona verir bunu. Ve onunla Fatiha'yla peygamberi şereflendirir. Ve heç kəsi şerik karar vermiyor peygamberlerden Fatiha'yla. Yani peygamberlerin Fatiha şerik olmuyor bile Fatiha'da. Ancak peygamberi məxsusdur. Ma xala Süleyman, Süleyman'dan başka, Süleyman peygamberden başka aleyhisselam. Çünkü onu məxsus edib ve oradan ona bir dana Bismillahirrahmanirrahim verir. Qalan sonra ayetleri vermeyeyim, bir dana Bismillahirrahmanirrahim. Görmüsün mü Quranda hikaye edir Bilqeyis hakkında. O zaman ki Bilqeyis o şah kadın. Deyir ki, həqiqətən mənə atıldı bir kitab ki, bir məktub ki, Kerim məktubdu özdə və orada yazılıb ki, o məktub Süleymandandır, innahu min Süleyman və innahu bismillahirrahmanirrahim və o mehriban bağışlayan Allah'ın adı ilədir. Bilin, hər kəs oxusu onu, amma şərti var. Mu'taqidən li müvəlati Muhammed və Alih deyibin. Ehtiqat eləyə, Peyğəmbəri və onun pak əlbətini, müvəlatını ehtiqat eləyə, yani vilayətini ehtiqat eləyə, o surətdə. Və onların əmrini itayət etmək surətində. Oxusa onu və o iman gətirsə Peyğəmbər və onu pak əlib edin həm zahirinə, həm batininə, yəni sirrinə. Allah ona əta eləyər o Fatihənin hər bir hərfinə bir dənə savab əta eləyər, hər bir hərfinə. Və o hər bir hərfin hər birisi, savabın o hər birisi onun üçün üstündür dünyada və dünyanın içində olan hər bir şeydən. Maldan, xeyirlər, hər bir şeydən. Və bil, hər kəs qulaq assa bir qariyə ki, o Fatihəni oxuya, onun üçün olacaq o Fatihə oxuyanın savabı. Qulaq assanın olacaq. Bəs çoxaldın hər biriniz bu xeyri və onu oxuyun Fatihəni və qulaq assın. Çünki o qənimətdir, o fürsətləri əldən deyə vermiyiz. Əgər versiniz, fürsətləri əldən qəlblərinizə həsrət qalacaq. Böyük bir həsrət qalacaq. Məsələn, yasda oturmuşuq, Molla yüzdə və Fatihə ki, soxulmur. O böyük həsrət çəkəcək o dünyada. Çox böyük bir əsər çəkəcək. O bir hədis İyaşın təfsirindədir. Soruşdu İmam Sadiq əleyhissalamdan. Bu ayə barəsində ki, orada buyurur: "Və ləqəd ataynəkə səb'an minəl məthani." Biz sənə əta elədik 7 dənə ayə və Qur'anəl azim, böyük əzəmətli Qur'anı. İmam əleyhissalam buyurur, o Həmd surəsidir və o 7 ayədir. O 7 ayənin də içində Bismillahir-Rahmanir-Rahimdir ayə sayılır. Və niyə bəs məsani adlandırılır? Yəni 2-2 2-2 7 dənə ayə. Niyə məsani adlanır? Li'annaha tusanna fi rak'atayn. İmam buyurur. Çünki o namazda 2 rükətində mütləq deməlisən vacibdir. 3-dən 4-də vacibdir, müstəhabdır. Əbu Həmzə Sumali nəql edir İmam Baqir əsəbindən. Buyurur: "Saraqu akramə ayətin fi kitabillah. Bismillahir-Rahmanir-Rahim." Oğurladılar onlar. Kimidir? Müxalifler, əhli xilaf. Oğurladılar Quranda ən şərəfli, ən əkram ayəni. O da Bismillahir-Rahmanir-Rahim. Çox vaxt onu oxumurlar, buram başlayan bir başa. Safvanul Cəmmal, bu da Rabilənin adlarını eşitdim, çox faydası var. Deyir ki, imamdan eşitdim, İmam Sadiq əleyhissalam mənə belə dedi ki, Allah təbaraka və təala göydən nə qədər kitab indiribsə, hamısının qabağında Bismillahir-Rahmanir-Rahim var idi. Və biz deyir, nə vaxt başa düşürdük Quran surəsi qutardı, o zaman ki Bismillahir-Rahmanir-Rahim gəlirdi. Onda başa düşürdük ki, Quran nədir, surəsi qutardı. Bilirdik ki, başqa surə başlayır. Bilirdik ki, bu obursuz, ondan sonra gələn surə nə idi? Əvvəlidir. Şeyh Quleydi nəql edir, Fərat ibn Əhnəfdən nəql olunur bu sənədinə. Gəlir, çıxır İmam Baqir əsəlamız. Eşitdim deyil, ondan, yəni İmam Baqir əsəlamı. Belə buyurur. Birinci kitab ki, Əvvəli kulli kitabın nuzilə minəs-səma, Bismillahir-Rahmanir-Rahim. Hər o kitab ki, gəlirdi göydən, orada birinci yazıldı Bismillahir-Rahmanir-Rahim. Və o zaman ki oxudun o Bismillahir-Rahmanir-Rahimi tənbəllik eləməqinə şeytana da şeytandan da Allah'a pənah var. Auzubillahi minəşşeytanir-racim deyil.
Ve eğer oxusun Bismillahirrahmanirrahim'i örtər senin için göğünle yerin arasında olan düşmanlar da sana örtər. Koruyacaksan. Yine de Şeyh Kuleyni nəql edir. Cəmil İbni Dərrac. Ravilan Atların eşidi. Böyük bir şahsiyyatdır. Cəmil İbni Dərrac kitabın sahibidir. Əslin sahibidir. Qalanlar yuxarıda rivayetin taşıyıcılarıdır. İmam Sadıq Həsən buyurur. Tərk eləmə qinən Bismillahirrahmanirrahim. Tərk eləmə qinən. Və in kana ba'dahu şərar. Baxmayaraq ki ondan sonra şeir oxuyasın. Onu tərk eləmə qinən. Halbuki şeir çox belə də bəyənilməyən şeydir. Hətta cümə gündə şeir oxumağa məşhurdur. Məsciddə şeir oxumağa məşhurdur rivayətdə var. Ümumiyyətlə məsciddə hədisdə var ki, məsciddə qeyri ərəb dilində danışmaq məşhurdur. Azərbaycan danışırıq məsciddə ya, dünya söhbətləri var, hamısı məşhurdur. Bəyənilməmiş. Bir hədisdə var, Harun Mavla Ali Cağdadan nəql edir İmam Sadıq Əsəmdən. İmam Sadıq Əsəm buyurur, yaz qinan Bismillahirrahmanirrahim, yaz. Və o yazı sənin ən gözəl yazın olacaq. Amma bağını uzadma. Bəziləri bığını belə uzadırdı, belə eləmindir onu. Bığını ya, yuxarı yana aparma çox, nazik yaz bığını. Çox başını yuxarı qaldırma ki, niyə? Tanın ki, sin hərfini yuxarı qaldırasan sin axı. Bu bağ sindən yuxarıda olmasın da elə bir şey. Qəşən yaz onu deyil. Hətta o dərəzi imamlarımız tapışır. Zahir mənası budur. Bir hədisdə var, Həsən İbni Səlih, İmam Sadıq Əsəmmə. Yazma qinan Bismillahirrahmanirrahimi əl fulan, fulan kəs belə deyir. Qala la taktu Bismillahirrahmanirrahim əl fulan. Bismillahirrahmanirrahimdən sonra yazma qinan bu məndəndir məktub, yanda belə şey yazma. Amma eybi yoxdur. Yaz onu, çevir varağı, boş yerdə yaz qinan, məndəndir fulan kəsə. Onun eybi yoxdur. Bu dərəcədə belə ehtiyatlı şeylər var. Həm də fiqh hədislər də var burada. Hadisdə var İmam Mufəzzəl ibn Ömərdən buyurur İmam Sadıq əleyhissalam qorunun insanlardan hamısından nə ilə? Bismillahirrahmanirrahimlə və qul huvallahu əhədlə oxu onu, yəni Bismillahirrahmanirrahim qul huvallahu əhədi oxu İxlas surəsini və onu oxu sağ tərəf və sol tərəf və qabağ və arxıva, yuxarıva və aşağı oxu yine onu və əgər sultanın yanına daxil olsun sultanı cair, zalim padşahın. Çünki sultan gələndə imama da aid ola bilər. Amma rivayətdən başa düşsən ki, bəzi vaxtda cair zalim yazmış. Bilirsən ki, bu zalim sultana aid. Bəzi vaxtda qeydin qoyur. Sultanı cair, zalim nə sultan. Oxu qina onun yanına girəndə. Ona baxanda 3 dəfə oxu. Da 6 dəfə yox işte. Amma oxuya-oxuya deyil, sol əlinin barmaqlarını belə elə qina. Yəni birləşdir bir-birinə. Say qina 1-2-3 belə. Və onu ayırma ta oradan çıxana qədər. Zalim sultanın yanına çıxana qədər. Ondan sənə zərər gəlməz yalnız. Bir hədisdə var, İmam Sadıq Əleyhisselam buyurur, Şeyh Sadıq nəql edir, deyir ki, buyurur ki, hər kəsi ki bir şey qəmləndirsə və o desə Bismillahirrahmanirrahim və onu ixlasla desə və qəlblə desə, iki dənə hədiyəsi mütləq alacaq, ikisindən birini alacaq. Biri budur ki, ya hacətin dünyada alacaq, ya da ahirətdə onu mütləq Allahdan alacaq. Amma Allahın diyanında olan şeylər daha xeyirlidir və daha qalandır, əbədi diyanı. Deyir ki, İmam Sadıq Əsəmin hədis var, buyurur, çox uzun hədisdir. Deyib, bəzi vaxtlar şiyələr Bismillahirrahmanirrahim demirdilər iş başlayanda. Allah onları imtihan edib cəzalandırmaq üçün gülvarı, yəni kəffarəsi üçün nə edirdi onları? Onları imtihan edirdi, onlara bir dənə gülvarı bəla göndərdi ki, onlara bahar sağ olsun ki, Allah'a şükür edin. Bismillahirrahmanirrahim işlər. Və onun təqsirin o günah bəla ilə yuğurdu. İmam Əleyhissalam buyurur, Bismillahirrahmanirrahim ismi əğzəmə ən yaxın olan addır. Gözün qarası ağanağa da yaxındır. Bismillahirrahmanirrahim ismi əğzəmə daha yaxındır. Yəni onun içindədir. Buyurur, Bismillahirrahmanirrahim ismullahul əkbar. Allahın ən böyük adıdır, ən əğzəmətli adıdır. Bir hədisdə var, Allahın Rəsulü sallallahu əleyhi və səlləm hədisdir. Ki azanla təkbirin mənaları var orada. Sonra da azanla iqamə qutardı orada meyrazda. Allah dedi başda mənim adımla. Orada dedi Bismillahirrahmanirrahim. Yəni Fatihə orada göydə olur. Ona qədər Allah da Allah Bismillahirrahmanirrahim'i qərar verdi nə? Hər bir surənin əvvəlində var. Birinci və ikinci surə. Sonra dedi ona, mənə həmd elə qina və belə deyinə, Elhamdülillah Rabbil Aləmin, Peyğəmbər dedi, Elhamdülillah Rabbil Aləmin. Allah dedi, başda adımla, Bismillahirrahmanirrahim, meyrazdır, namaz özü meyrazdır. Ona görür ki, namaz möminin meyrazdır.
Sonra dedi, həmd elə mənə Allahın Rəsulü, elhamdülillah Rabbil Aləmin. Sonra da bu qaldı, bir sənət kimi namaz qaldı. Sonra ta yetişib Ələzalin ayıya qədər. Və Allah Rəsulü sallallahu aleyhi ve sellem elhamdülillah Rabbil Aləmin şükrən deyəndə Allah belə buyurdu. Sən mənim həmdimi mənim adımla başladın yani. Ona görə də Bismillahirrahmanirrahim hər surənin qabağında gəlir. İllətlər, hikmətlər.